Mülde'nin baş məşqçisi Erling Moya oyuna qabaq demişdi ki, Qalatasarayla Qarabağın oyunları oxşardı, ümumiyyətlə oxşar komandalardı. Amma fərq ondadır ki, Qalatasarayın heyətində güclü futbolçular var, Qarabağ isə komanda olaraq güclüdür. Daha çox Qarabağın vahid bir kollektiv kimi bacarığını vurğuluyordu burada və əsas özəlliyini məhz bunda görürdü Erling Moya Qarabağın və onun dediyi kimi də oldu. Biz həqiqətən də əgər Qalatasarayla Qarabağı müqayisə eləsək, Mülde ilə oyunlara, Qalatasarayın oyununu ulduzlar xilas elədi belə deyə. Çünki çətin ağır oyunlar keçdi və Qalatasarayın heyətində məhz Icardi'nin ilk oyundakı ustalıq səviyyəsi oyunun nəticəsini dəyişdi və eynən də ikinci oyunda ayrı-ayrıqda bəzi futbolçular səhnəyə çıxıb da oyunun müqəddaratını həll edilməsi çox taylı yüklü bir məqam oldu. Prinsipcə elə böyük oyunçulara xas olan keyfiyyətlər də budur. Oyun getməyəndə onlar çıxmalıdır, səhnəyə həll eləməlidir. Qarabağda isə biz həqiqətən də bir komanda oyunu, məşqçi işi, bir kollektivin gücünü görürük. Çünki burada ayrı-ayrı oyunçular yox. Ümumən komandanın bir ansambl kimi daha doğru oyun ortaya qoyması nəticəyə kifayət qədər təsir elədi. Məncə belə templə davam eləsə, birinci yer demirəm, çünki Bayer Leverkusen digərlərindən açıq-aşkar üstün bir komandadır və yeri gəlmişkən Bundesliga-da da qələbələri sıralayır, gücü hamımıza bələddir. Prinsipcə Qarabağ bayra qarşı da oynayacaq. Burada qorxulu bir şey yoxdur. Bu illər ərzində Qarabağ top 5 ölkələrinin klublarına da qarşı oynayıb. Uca da bilər, amma fakt odur ki, artıq təcrübəsi var. Amma əsas rəqiblərimiz belə görünür ki, Molde ilə Hekken olacaq. İkinci yer uğrunda biz bu komandalardan mübarizə aparmaq və əgər səfərdə biz Hekkeni məğlub eləsək, bu o deməkdir ki, kifayət qədər bizim üçün 6 xalla yaxşı başlanıcı ola bilər.